Maşının faydalı şəmsalına ait bir neçə məsələni həllə tanış edəcəm. Məsələrdən birinin şərti belədir. İşçi cismi 1 atomlu ideal qaz olan və şəkildə göstərilən dövr üzrə işləyən istilik maşının faydalı şəmsalını hesablayın. Məsələnin şərtinə uyğun qrafik verilib, VT koordinat sistemində verilib. Görək indi bu verilən cavablardan hansı məsələnin həllinə uyğundur. Biz bilirik ki, real istilik maşının faydalı şəmsalı İşçi cisminin gördüyü işin, işçi cisminin qızdırıcıdan aldığı istilik miqdarına nisbətinə bərabərdir. İşçi cisminin gördüyü iş, əgər biz qrafikaya fikir versək, sistem 1 alınan 2 alınan və 3 alınan 4 alınan keçərkən iş görülmür. Çünki proses burada sabit həcmdə gedir. Görülən iş yalnız sistem 2 alınan, 2 alınan 3 alınan və 4 alınan 1 alınan keçərkən iş görülür. Bərabərdir. Əgər sistem 2 alınan 3 alınan keçərkən görülən iş, biz burada Mendeleyev qrafikinin təlinə də istinad edəcək. Nü-R 4T0 çıxırsan 2T0 üstə gəl Nü-R T0 çıxılsın 2T0. Nəticədə bu davamlı Nü-R T0. İndi isə işçi cisminin qızdırıcıdan aldığı istilik miqdarını hesablayaq. Q1 bərabərdir. Burada görürük ki, işçi cisim işçi cisminin qızdırıcıdan aldığı istilik miqdarı yalnız sistem 1 alınan 2 halına və 2 alınan 3 alınan keçərkən işçi cisim qızdırıcıdan istilik miqdarı alır. Ona görə Q1-in yerinə yazılır. Q1, 1, 2, üstə gəl. Q, 2, 3. Sistem 1 alınan 2 alınan keçərkən işçi cisminin qızdırıcıdan aldığı istilik miqdarı yalnız sistemin daxili yerçinin dəyişməsinə bərabər olacaq. İki alınan, üç alınan keçərkən isə işçi cisminin qızdırıcıdan aldığı istilik miqdarı həm sistemin daxili yerçinin dəyişməsi və sistemin xarici qurğular üzərində gördüyü işin cəmlə bərabər. Ona görə birbaşa yazılır buradan 2-də 5 Nü R 2 T 0 bərabərdir. Buradan alırıq ki 2 buradan 13 Nü R T 0. Əgər biz indi işçi cisminin gördüyü iş və işçi cisminin qızdırıcıdan aldığı istilik miqdarının aldığımız ifadələri faydalı şəmsalın üstündə nəzərə alsa, onda alınır buradan bərabərdir. Nü R T 0 13 Nü R T 0 bölünsün 2. Burada Nü R T 0-a ixtisar gedir, qalır burada 2 bölünsün 13. Deməli, əgər biz cavablara fikir versək, bu məsələ üçün düzgün cavab B variantıdır. Deməli, istilik maşının faydalı şəmsalı üçün alınan düzgün dolğun cavab 2-nin 13-ə nisbətinə bərabərdir.